Təbii qaz soyuqacılarının uzaq məsafədən oxunma cihazları Azərbaycana gətirilib. İlkin olaraq bu cihazlar çoxmərtəbəli binaların mənzillərinin çöl eyvanlarında olan qaz soyuqacılarında quraşdırılıb. Beləliklə, abonent ilə birliyin nəzarətçilərinin təması minimuma enəcək və soyuqac oxunmalarında operativlik təmin ediləcək. Azərqaz İstehsalat Birliyi, yəni abonentlərin məmunluğunu təmin etməkdən ötürü yeni texnologiyalar layihəsində işlər görür. Bu avadanlıq, yeni tətbiq olan avadanlıq vətəndaşların mexaniki sayğacının üzərində olacaq və o informasiyanı, yəni sayğacın göstəricisi bizim əməkdaşlar evə daxil olmadan götürüləcək. Bu cihazların alınmasına dair aparılan danışıqların yekun olaraq Türkiyənin Atlas Sayğac və Ölçü Cihazları şirkətinin təkliflərinə üstünlük verilib. Şirkətin rəhbəri Salih Bakırın rəhbərliyi etdiyi nümayəndə heyəti Bakıdadır və test yoxlanışları onların iştirakı ilə icra olunur. Biz 2012 yılından beri Türkiye'de bu sayaçların uzaktan okunması ile ilgili çalışma yapıyorduk zaten. Azerbaycan içinde bu sayaçların uzaktan okunması, istendiğinde uzaktan açılması, kapanması ile ilgili bir cihaz geliştirdik. Bu cihazla ilgili de Azergaz'da bir mukavele imzaladık. Artık Azerbaycan'da da insanlar rahatsız edilmeden, evlerine girilmeden, dışarıdan, binanın dışından sayaçları okunacak. Bunlara faturaları, bildirişleri çıxarılacaq, dağıtılacaq. Qeyd edək ki, mexaniki sayğacılarının göstəricilərinin fiziki olaraq oxunuşu üçün xeyli sayda nəzarətçi işə cəlb olunur. Bu baxımdan işin səmərəliliyinin artırılması məqsədi ilə qərara alınıb ki, abonentlərin istifadəsində olan mövcud mexaniki sayğacılara əlavə onlayn nəzarət cihazları yerləşdirilsin. Radio dalğa ötürücüləri ilə çalışan cihazlar imkan verir ki, uzaq məsafədən nəzarətçi fərdi yaşayış evinə yaxınlaşmadan səyyar terminalla mexaniki sayğacın məlumatlarını bir neçə dəqiqə ərzində oxuyaraq mərkəzi bazaya ötürsün. Mexaniki sayğac öz funksiyasını əvvəlki kimi yerinə yetirir. Sadəcə, qaz axını ilə bağlı məlumatlar paralel olaraq uzaqdan idarə ediləcək formada cihazın qeydiyyatına düşür. Bu cihazlar fiziki müdaxilə olmadan uzaqdan idarə etməklə borclu abonentin mexaniki sayğacının klapanının bağlanmasına da şərait yaradır. Onlayn nəzarət cihazları mexaniki sayğacıların göstəricilərinin ilin sonunda tam vaxtında oxunmasını təmin edəcək. Yəni, aşağı tarifli güzəkli limitlə bağlı keçid dövrünü smart kart tipli sayğacılarda olduğu kimi mexaniki sayğacılarda da eyni vaxtda hər il dekabrın 31-də tənzimləmək üçün şans yaranır.